Mən şəhid anasıyam. Mənim torpağımı bələdiyə 2000 dadı mən almışam. 2008-ci ildə almışam. Sovetin vaxtında BTC zavodunda işləmişəm. BTC zavodu oğlum şəhid olduğu üçün mənə 18 sot yer verib. Mən məhkəmələrin hamısında udmuşam. Təzən apellyasiya məhkəməsi indi mənim qərarımı ləğv eləyib. Təzən onların xeyrinə mənim yerimi alan Başı Dövlət Universitetinin müəllimidir, professordur. Utanmır mı professor? Xəlilov, Röyşən Xəliloğlu. Başı Dövlət Universitetinin dadıdır. Bəs də məni cana yığıblar. Mən nə qətən getməliyim? 2002-dən bu yollarda qalmışam. İndi də Ali məhkəmədədir iş. Əli, yadaş görüm, nə idi adı? Əli Əhmətovdadır mənim işim. Kasasiya şikayəti yazmışam. Mən indi görüm, nə qarəcəm? Mənim axırım hara gedəcək? Mən bir otaqda yaşayırım. 8 nəfər bir otaqda yaşayırıq biz.